Milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgi ilə hədəf konseptini yaratdıq. Hədəf İstehsan Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfimiz olsun. Salam, hörmətli tamaşaçılar. Hədəf Liseyin dəstəyi ilə dərs saati verilişi efirdədir. Riyaziyyatdan bugünkü mövzumuz 4 bucaqlardır. Tərif. Üçü bir düz xətt üzərində olmayan 4 nöqtədən və bu nöqtələri ardıcıl birləşdirən 4 parçadan ibarət olan figura 4 bucaqlı deyilir. 4 bucaqlılar ixtiyari bir tərəfi ilə üst-üstə düşən düz xəttə nəzərən bir müstəvidə yerləşərsə qabarıq, əks halda isə çökük 4 bucaqlı adlanır. Bu çökük 4 bucaqlıdır, ABS-də isə qabarıq 4 bucaqlıdır. Biz yalnız qabarıq 4 bucaqlılardan danışırıq. AB, BC, CD və AD tərəfləri 4 bucaqlının tərəfləridir. A, B, C və D isə 4 bucaqlının təpə nöqtələridir. 4 bucaqlının perimetri tərəflərinin cəmidir. Belə bir nümunəyə baxırıq. Tərəflərinin uzunluqlar nisbəti 3, 4, 5, 8 və perimetri 100 olan 4 bucaqlının perimetrini tapın. Tərəflər nisbətini 3K, 4K, 5K, 8K, 100 yazsaq, K-nı 5 taparıq. Tərəflər isə olacaq 3x5, 15, 20, 25 və 40 cm tapılır. 4 bucaqlının daxili və xarici bucaqları. Tərəflərin daxildə əmələ gətirdiyi bucaqlara daxili bucaqlar, qonşusuna isə xarici bucaqlar deyilir. Daxili bucaqlarının cəmi 180x4x2, 360 dərəcədir. Xarici bucaqların bütün qabarıq çox bucaqların xarici bucaqlar cəmi 360 dərəcədir. 4 bucaqlının 2 qonşu təpə nöqtəsinin tənbölənlərinin kəsişməsindən alınan bucaq digər 2 təpə nöqtəsindəki daxili bucaqların cəminin yarısıdır. Yəni, AKB bucağı bucaq C üstəgə bucaq D böl 2-dir. İxtiyari qabarıq 4 bucaqlının sahəsi həmin 4 bucaqlının diagonalları ilə diagonallar arasında qalan bucağın sinusu hasilinin yarısına bərabərdir. Yəni, 2-də 1, D1, D2 sinus alfa 4 bucaqlının sahəsidir. Qabarıq 4 bucaqlının tərəflərinin ortalarını ardıcıl birləşdirdikdə paralelogram yaranır. Burada AM, MB-yə, BN, NC-yə, FC, FD-yə, AK, KD-yə bərabərdir. ABC 3 bucağında MN, 3 bucağın orta xəttidir, AC-nin yarısıdır. FK isə ACD 3 bucağın orta xəttdir, AC-nin yarısıdır. MK ABD 3 bucağında BD-nin yarısı olacaq orta xətt kimi. FN isə BCD 3 bucağında orta xəttdir. Və həmin paralelogramın perimetri qabarıq 4 bucağının diagonallar cəminə bərabərdir. Paralelogramın sahəsi isə 4 bucağının sahəsinin yarısına bərabərdir. Paralelogram nəyə deyilir? Qarşı tərəfləri cüt-cüt paralel və ya bərabər olan qabarıq 4 bucaqlıya paralelogram deyilir. AD BC-yə paraleldir, AB CD-yə paraleldir. Burada A paralelogramın qarşı tərəfləri və qarşı bucaqları bərabərdir. Yəni AD ilə BC A-ya bərabər, AB ilə CD B-yə bərabərdir. A bucağı və C bucağı qarşı bucaqları alfadır, iki bucaq. B və D bucaqları isə kör bucaq 180 alfaya bərabərdir. Perimetri isə tərəflərin cəminin 2 mislidir. Yəni 2 A üstəgəl B-dir. Paralelogramın sahəsi 2 tərəf və arasındakı bucağın sinusu hasilinə bərabərdir. S bərabərdir, AB sinus alfadır. Məsələn, belə bir paralelogramda A bucağı 3x üstəgəl 20 və C bucağı 5x çıx 20 olarsa, B bucağını tap.
Qarşı bucaqlar olduğuna görə A və C bucaqları bərabərdir. Buradan 3x üstə gəl 25x çıx 20, x-i taparıq ki, 20 dərəcədir. Deməli, A bucağına düşür 80 dərəcə. A bucağı 80 dərəcədirsə, B bucağı kör bucaq 100 dərəcədir. Paralelogramın tərəflərinin uzunluğu 6 və 10 cm olarsa, iti bucağını tən bölən böyük tərəfi hansı hissələrə bölür? Belə bir nümunəyə baxaq. İti bucağın tən bölənini çəkək. Məsələn, A bucağının tən bölənini çəkirəm. A bucağını yarıya bölək. Çarpaz bucaqlar bərabər olduğundan, bura bir Y nöqtəsi desək, BY A bucağı da alfa olacaq. C-də 6-dır deyə, AB-də 6-dır. Bərabər yanlı 3 bucaq alırıq. Alfa, alfa olduğundan BY 6-dır. Deməli, YC-yə qalır 4 cm. Beləliklə, doğru cavab olur 6 və 4 cm. ABCD paralelogramında BY və CY tən bölən olarsa, CYB bucağını tap. Biz burada X böl 2 və X böl 2 desək, Y böl 2, Y böl 2 desək. Bucaq B və bucaq C-nin cəmi 180 dərəcə olduğuna görə, X üstə gəl, Y-ə 180 yaza bilərik. X böl 2 və Y böl 2-nin cəmi isə 90 dərəcə olar. BYC 3 bucağından X böl 2, Y böl 2 90 dərəcədirsə, alfa bucağına qalacaq 90 dərəcə. Paralelogramın hündürlüyü. Paralel tərəflər arasındakı məsafəyə paralelogramın hündürlüyü deyilir. Paralelogramın iki hündürlüyü var və sahəsi AHA və ya BHB-yə bərabərdir. Hasilləri sahəyə bərabər olduğuna görə tərəf və hündürlük tərs mütənasibdir. Yəni, böyük tərəfə çəkilən hündürlük daha kiçik olacaqdır. Paralelogramın tərəfləri 812, böyük hündürlüyü 9 olarsa kiçik hündürlüyü tap. Tərəfləri 8 və 12 olduğuna görə böyük hündürlük kiçik tərəfə çəkilir, kiçik hündürlük böyük tərəfə. Sahələrin bərabərliyinə baxsaq əgər 9 vur 8, 12 vur x-ə bərabərdir. Buradan 72 böl 12, kiçik hündürlüyü 6 tapmış olarıq. Paralelogramın bir diaqonalı 2 bərabər 3 bucaq yaradır. Yəni ABD 3 bucağı ilə BCD 3 bucağı bərabərdir. Paralelogramın 2 diaqonalı isə sahələri bərabər olan 4 3 bucaq yaradır. Burada qarşı 3 bucaqlar bərabərdir. AOD ilə BOC, AOB ilə COD bərabərdir. 4 3 bucağın sahəsi isə paralelogramın sahəsinin 4-də 1-idir. Paralelogramda tərəfin bu tərəfə çəkilmiş hündürlüyə hasili diaqonalın təpədən diaqonala qədər olan məsafəyə hasilinə bərabərdir. Çünki paralelogramın diaqonalına biz D yazıb, məsafəyə M yazsaq, 3 bucağın sahəsi MD böl 2-dir. 2 3 bucaq sahəsi MD alarıq. Paralelogramın sahəsi isə A vur H olduğuna görə belə bir bərabərlik doğru olur. Məsələn, paralelogramda 12 cm olan tərəfə çəkilən hündürlüyü 6-dır. Hündürlüyün çəkildiyi təpədən diaqonala qədər məsafə 4 olarsa, diaqonalı tap. Diaqonala x yazdıq. 4 ilə x-in hasili tərəflə hündürlüyün hasilinə bərabərdir. 72 böl 4, diaqonalın uzunluğun 18 cm tapırıq. Paralelogramın tərəfləri 8 və 10, kiçik diaqonal isə 9 cm-dir. İti bucağın tən bölənlərinin bu diaqonalla kəsişmə nöqtələri arasındakı məsafəsini tapmalıyıq. Şəkilə baxaq. Tən bölən işarə etsək əgər, alfa, alfa, bu bucağa da alfa, alfa düşür. 3 bucaq ABD, 3 bucaq BCD-yə kongruent olduğuna görə, burada BN parçası ilə ND parçası bərabərdir. Tən bölənlər bərabərdir. AN və NC-lər bərabərdir. Tərəfləri 8 və 10 cm qeyd edək. 3 bucaq ABD-də tən bölənin xassəsinə görə BM-in MD-yə nisbəti 8 böl 10 yazsaq, BM-ə 8K, MD-yə 10K düşəcək.
Ümumi uzunluğu 18K, paralelogramın diagonalını 9 vermişik deyə K-nı tapırıq 0,5. MN parçasına 2K qaldığından MN cavabı 2/0,5. Yəni 1 cm alınır. Paralelogramın tərəfləri 7 və 8, iti bucaq 60 dərəcə olarsa böyük diagonalını tap. Bucaqlar xassəsinə əsasən kör bucağı tapırıq ki 120 dərəcədir. Üç bucaq ABS-də tərəfləri 7 və 8, aradakı bucağı 120 dərəcə görürüksə, Cosinuslar teoreminə görə bərabərliyi yazsaq, x kvadratı taparıq 169. Deməli, böyük diagonal 13 alınır. Paralelogramın diagonallarının kvadratlar cəmi tərəflərinin kvadratlar cəminə bərabərdir. Yəni, D1 kvadrat üstə gəl D2 kvadrat, 2 dənə A kvadrat üstə gəl B kvadrata bərabərdir. Burada D1 və D2-ni Cosinuslar teoremindən yazıb, 2-3 bucağı tərəf-tərəfə toplasaq, verilmiş bərabərliyi taparıq. Paralelogramın diagonalları 17 və 19-dur. Tərəflərindən biri 10 olarsa, digər tərəfi tap. Məlum düsturu yazaq. D1 kvadrat, D2 kvadrat, 2A kvadrat üstə gəl B kvadratdır. 17-nin kvadratı, 19-un kvadratı 2/100 üstə gəl 2/B kvadrat. Bərabərlikdən 2B kvadrat 450 və digər tərəfi 15 cm tapar. Oxşarlıqla paralelogramın belə bir sualını həll edək. FC 4 verilmiş, BC 6 verilib, AB 5-dir, DY parçasının uzunluğunu tapaq. Əvvəla CY-yə, CD və AB bərabər olduğundan CY-ni 5 çıx X taparıq. Paralellik olduğuna görə 3 bucaq CYF, 3 bucaq ABF-ə oxşardır. 4-ün 5 çıx X-ə nisbəti, 4 üstə gəl 6-nın 5-ə nisbətinə bərabərdir. Buradan 5 çıx x bərabər 2 alarıq, x bərabər 3 olur. Verilən sualda bura 6 yazsaq, 3 bucaq AYD və 3 bucaq CYF də oxşardır deyə bilərdik. Yəni, 4-ün 6-ya nisbəti 5 çıx x-in x-ə nisbətinə bərabər deyə bilərdik. Buradan da x bərabər 3 alınar. Düz bucaqlı. Bütün bucaqları düz bucaq olan paralelograma düz bucaqlı deyilir. Yəni, düz bucaqlı da paralelogramın bir xüsusi növüdür. Paralelogramda deyilən bütün qaydalar düz bucaqlı üçün də keçərlidir. Daxili bucaqlar 90 dərəcədir. Xassələrinə baxırıq. Qarşı tərəfləri paralel və bərabərdir. Perimetri tərəflər cəminin 2 mislidir. Sahəsi isə 90 dərəcə olduğuna görə sinus 91, S bərabər A/B tapılır. Düz bucaqlının diagonalları bərabərdir. Kəsişmə nöqtəsində yarıya bölünür. Və diagonalı Pifaqor teoremi ilə tərəflərin kvadratlar cəminə bərabər deyə bilərik. Burada AC, BD bərabərdir. Pifaqora görə A və B-nin kvadratlar cəminin yarısıdır. Paralelogramda deyilən xassə burada da doğrudur. İki diagonal düz bucaqlını 4 bərabər sahəyə bölür. Düz bucaqlının diagonalları 60 dərəcə bucaq altında kəsişirlər. Diagonal və kiçik tərəfin cəmi 36 olarsa, düz bucaqlının kiçik tərəfini tapın. Xassəyə əsasən, bura 60 dərəcə qeyd etsək, diagonallar bərabərdir. Kiçik tərəfə A yazırıq. Buranı qeyd etsək, COD 3 bucağı bərabər yanlı və 1 bucağı 60 dərəcə olduğundan bərabər tərəfli 3 bucağı alınır. Yəni, diagonalın yarısı kiçik tərəfə bərabərdir. Deməli, diagonal AC olsa əgər, 2A və A-nın cəmi 36 verilib, kiçik tərəfi 36/3, 12-yi taparıq. Düz bucaqlının perimetri 28, tərəflərindən biri 6 olarsa, düz bucaqlının diagonalını tap. Tərəflərdən birinə 6 yazsaq, perimetri üçün 2 üstə gəl 6, 28, digər tərəfi 8 taparıq və Pifaqor teoremi ilə diagonalın uzunluğunu 10 cm tapmış olur. Düz bucaqlının daxilindəki istənilən nöqtədən hər hansı bir istənilən nöqtə götürsək, qarşı təpələrə qədər olan məsafələrin kvadratlar cəmi bərabərdir. Bu
Burada bir düz bucaqlı üç bucaq çəksək, bunları birləşdirsək əgər, verilmiş düz bucaqlılarda Pifaqor teoremini yazsaq, həmin bərabərliyi alar. Belə bir məsələ, verilmiş düz bucaqlıda 2, 9, 7, x olarsa CY parçasının uzunluğunu tap. Yazdığımız düstura əsasən 7 kvadratla x kvadratın cəmi, 2 kvadratla 9 kvadratın cəmidir. Yəni 85 çıx 49, x-i tapırıq 6. Düz bucaqlının diaqonalları məlum olduqda sahəsi üçün 2-də 1 d kvadrat sinus alfa düsturu doğrudur. Yəni qabarıq 4 bucaqlıların hamısı üçün doğru olan düsturu yazsaq, diaqonallar bərabərdir deyə 2-də 1 d kvadrat sinus alfa tapırıq. Məsələn, düz bucaqlının diaqonalı 12 cm olub, oturacaqla 15 dərəcə əmələ gətirir. Düz bucaqlının sahəsini tap. Diaqonal 12 olduğundan mən ikinci diaqonalı çəksəm, bu diaqonalda 12 olacaq. Yarı-yarı bölünür 6, 6. 15 dərəcə. Aradakı bucağa qalır 150 dərəcə. İti bucaq isə 30 dərəcə. Düz bucaqlının sahəsi 2-də 1, diaqonalının kvadratı və sinus 30 dərəcə yazır. Buradan cavabı 36 tapar. Bu sual üçün ikinci bir üsul belə vermək olar ki, 15-75 üç bucağında, düz bucaqlı üç bucaqlarda məşhur bucaqların xassəsinə əsasən diaqonala qədər məsafə çəksək, burada hündürlük 12-nin 4-də 1-idir, yəni 3-dür. Diaqonala qədər məsafəni 3 tapdıqsa, düz bucaqlı üç bucağın sahəsi BCD üç bucağının sahəsi. 12 vur 3 böl 2, 18 alınar. Üç bucağın sahəsi 18-dirsə, düz bucaqlının sahəsi 2 misli olacaq, yəni 36 alınır. AY 6, BY 2 olarsa, düz bucaqlının sahəsini tapdı. Biz YD-yə X yazaq. A bucağı 90 dərəcə olduğuna görə, üç bucaq ABD-də Evklid düsturu metrik münasibətləri yazsaq, 6-nın kvadratı 2 vur X-ə bərabərdir. X-i buradan 18 taparıq. Deməli, düz bucaqlının diaqonalı 20 cm-dir. Düz bucaqlının sahəsi isə məsafə 6 olduğuna görə 6 vur 20, 120 edir. Kvadratda BL, LC, LK bərabər 10 olarsa, kvadratın tərəfini tap. Tərəfinə X yazmışıq, bura 2A yazaq. Buradan perpendikulyarı uzatsaq axıra qədər 2A-nı yarı-yarı bölərik AA. Ümumi uzunluq 10 olduğundan buraya 10 çıx 2A düşür. Düz bucaqlı üç bucaq yarandı. Pifaqor teoreminə görə A kvadrat üzvdə gəl 10 çıx 2A kvadrat bərabərdir 100. Bərabərlikdən A-nı 8 taparsınız. Kvadratın sahəsi isə tərəfi 16 olduğundan sahəsi 256 olur. Tərəf 16-dır. Bizdən tərəf tələbidir. Düz bucaqlıda MB 6, MN 16 olarsa ABCD düz bucaqlısının sahəsini tap. AM-ə X yazsaq, NC-yə də X yaza bilərik. BM 90 dərəcə B bucağı olduğuna görə yenə də Evklid düsturunə əsasən 6-nın kvadratı X vur 16 üstə gəl X-ə bərabərdir. Yəni buradan bura qədər olan hissə vurulsun bura. Hündürlüyün kvadratı proyeksiyalar hasilinə bərabərdir. Bərabərlikdən kvadrat tənlikdən x-i 2 taparsınız. AC diaqonalı 20 alınır. Düz bucaqlının sahəsi 6 vur 20, 120-yə bərabərdir. Verilən sual üçün ikinci bir üsul belə təklif edirik. Diaqonallar kəsişmə nöqtəsində yarıya bölünür. Mən BD diaqonalını çəksəm, 16-nı 8-8 bölər. Diaqonalların kəsişmə nöqtəsi O nöqtəsi olsun. Üç bucaq B, O, M-də Pifaqor teoreminə görə B, O-nun kvadratı 6 kvadratla 8 kvadratın cəmidir. Yəni B, O-nu 10 tapırıq. Deməli, BD diaqonalı 20-yə bərabərdir. Diaqonallar eyni olduğundan AC diaqonalı da 20-dir. Düz bucaqlının sahəsi isə 6 vur 20, 120 alınır. Bununla da bugünkü dərsimiz sona çatdı. Xatırladım ki, dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun.